Terora qarşı mübarizə aparmaq üçün heç kimdən icazə almayacaq. İraqın şimalında bir mağarada 13 silahsız insanın başına gətirilən hadisə belə qarşımızdakı pis niyyətli insanların utanmasına yetərli olmayıb. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan fevralın 24-dəki çıxışında bildirib. Terrorçuların sayı 10 minlərlə idi, indi yüzlərə inib. Bu mübarizəmizi davam etdiririk, etdirəcəyik, deyə Türkiyə Prezidenti vurguluyub. Rəcəb Tayyip Erdoğan Qafqazdan Balkanlara dək bir ərazidə terora qarşı mübarizə aparacaqlarını deyib. Start. Coğrafiyamızda minillik mövcudluğumuzun bizə yüklədiyi qardaşlıq, dostluq vəzifələrimizi yerinə yetirmək üçün heç kimdən icazə almayacaq. Bütün sərhədlərimizi yetərincə təhlükəsiz hala gətirənə dək dayanmayacaq. Kimsə bu mübarizəyə müəmmalı bəyanatlarla kölgə salmaq istəsə, həyatı boyu yanlışlıq içində olar. Statın sonu. Qeyd edək ki, PKK, YPG və PYD terrorçuları 2015-ci ildə qaçırdığı Türkiyənin 13 vətəndaşını fevralın 13-də qətlə yetirib.